Bəli, hər kəsin, əsrin hər zaman maraqlandıran sualı gəlin qaynana münasibəti. Necə edim ki, bir gəlin kimi qaynanam məni çox sevsin və qaynanalar düşünür ki, necə edim ki, gəlinimlə münasibətlərim pozulmasın. Burada əsas rolu nə gəlin, nə də qaynana. Sizə əsas sirri verim ki, bu məsələdə əsas tənzimləyici rol kişidədir, yəni bəydədir. Bir oğul olaraq, bir həyat yoldaşı olaraq bu tərəzinin iki gözünü düşünün, bir anası və biri həyat yoldaşıdır ki, bu balansı qorumağı bacarmalıdır. Bu balansı necə qoruya bilər, bu balansı necə tənzimləməlidir? Bu məsələdə artıq ana və gəlin, yəni həyat yoldaşı bu kişiyə yardımcı olmalıdır. Amma bu kişinin mövqeyi çox vacibdir. Əgər bir gəlin qaynana münasibətlərlə, problemləri ilə üzləşirsə, bu zaman bilin ki, bu həmin kişinin balansı qoruya bilməməsinin günahıdır. Bu nə gəlinin, nə də qaynananın günahıdır. Və bu məsələdə çox zaman bu proseslər təbii ki, uzun müddətli gəlin qaynana problemləri, münasibətlərin korlanmasına, hətta bəzi hallarda boşanmaya qədər gətirib çıxarda bilir. Bəs yaxşı ilk təması necə qurmalıyıq? İlk təməl necə olmalıdır? Bir xanım olaraq, birinci olaraq xanım evləndiyi, ailə həyatı qurduğu bir kişini düşünməlidir ki, bir kişi üçün ən dəyərli varlıq onun anasıdır. Əgər bir kişi öz anasına çox düşkündürsə, yenə bir kiçik sirr verəcəm. Bir kişi öz anasını çox sevirsə, öz həyat yoldaşını da çox sevəcək deməkdir. Bir kişi öz ailəsinə dəyər vermirsə, öz ana-atasına dəyər vermirsə, o öz ailəsinin də dəyərini bilməyəcək kişidir. Yəni bir kişinin yaxşı ata, yaxşı ailə başçısının olmasını bilməsini istəyirsinizsə, onun necə yaxşı övlad olmasına baxın. Əgər o övlad olaraq gəlib ana-atasının dalıyca sizin yanınızda danışırsa, onlardan çox qıdrənirsə, onları sevmədiyindən danışırsa, əmin olun ki, zamanla sizi də sevməməyə başlayacaqdır. Bunun üçün də bir kişi öz ailəsinə çox bağlıdırsa, ürəyiniz rahat olsun. Bilin ki, əmin olun ki, bu insan sizin də həyatınızda doğru insandır. Sadəcə bu balansı necə saxlamaq lazımdır? Sadəcə bu balansı necə tənzimləmək lazımdır? Bunu bilmək lazımdır. Bir kişinin necə məhəbbətini qazanmaq istəyirsinizsə, birinci o evə gələrkən ən çox kişidən çox anası ilə xoş rəftar olmanız gərəklidir. Və heç bir zaman şikayətlərinizi birbaşa qaynananıza yox, öz həyat yoldaşınıza bildirin. Təbii ki, bu insanla tamamilə fərqli bir ailə modellərində yetişən insanlarıq. Mənim gördüyüm ailə modelindən qaynanamın evdə qurduğu ailə modeli eyni olmaya bilər. Bu təbiidir. Və biz bunu gözləməməliyik ki, mən evimdə necə süfrəni açırdım. Mən evdə atamla necə münasibətdə olurdumsa, evdə kişinin, qadının yeri necə idisə, eyni bir rejim mənim qaynanam gəlin evində və ya mənim həyat yoldaşımın evində olmalıdır. Bunu gözləmək biraz da sadəlövlüydür. Xeyr, biz bunu özümüz yaratmalıyıq və belə bir situasiyada mütləq şəkildə narazılıqlar ola bilir, incikliklər ola bilir, anlaşılmazlıqlar ola bilir və bu anlaşılmazlıqları birbaşa olaraq qaynananızdan deyil, birbaşa qaynana da öz incikliklərini birbaşa başa gəlindən deyil, birbaşa oğluna vurğulamalı, oğluna bildirməlidir. Və burada kişi çox yaxşı balanslaşdırmağı bacarmalıdır. Kiçik bir misal çəkmək istəyirəm. Bir gəlin qaynanasından kiçik bir incikliyi yaşayıb, bilməm, xətrinə dəyib və ya hansısa geyiminin qaynanası məsləhət bilməyib ki, bugün o geyimi geyinsin, çox açıq olduğunu düşünüb, çox bəzəkli olduğunu düşünüb, ona yaraşmadığını, çox qısa olduğunu düşünüb, kiçik bir primitiv misal çəkəcəm və belə bir situasiyada həmin reaksiyanı qaynananıza bildirməkdənsə, həmin qonaqlığa başqa bir geyimi də geyinib, həmin günü bitirib, gecə, axşam olanda artıq həyat yoldaşından görüşəndə, həyat yoldaşı işdən gələndən sonra bu məsələni onunla təkbətək müzakirə etməli, bu məsələnin onu narahat etdiyini bildirməli, bu məsələni heç də məmnun etmədiyini, onu çox üzdüyünü, qəlbini qırdığını, qaynasının belə düşünməsini doğru olmadığını və ya özümüzə aid olan arqumentləri həyat yoldaşından paylaşması lazımdır. Və həyat yoldaşı burada tənzimləyici rol oynayıb və mütləq şəkildə anasına bu məsələni balanslaşdırmalıdır. Ola bilər ki, hansısa bir geyim həyat yoldaşı tərəfindən normal qarşılanır xanımın, amma qaynana tərəfindən yaşının verdiyi əvvəlki dönəmlərdə olan geyim üslubuna bənzətmədiyi üçün bəzən sivilizasiya fərqi olduğuna görə geyim üslubları oxşar üst-üstə düşməyə bilər. Bəzən gəlin emosional davrana bilər. Mənim həyat yoldaşım mənə icazə verir, mən bunu geyinmək istəyirəm deyə etiraz edə bilir ki, bu da irəlidə münasibətlərin daha sərtləşməsindən, kəskinləşməsindən gətirib çıxartmaq.
Ən gözəli susmaq və zamanı gözləməkdir. Bugün o paltarı giymeyə bilərsiniz, amma həyat yoldaşınızla məsələni müzakirə etdikdən sonra, onun cazəsini aldıqdan sonra, o bu məsələni öz anası ilə danışdıqdan sonra bir ömür boyu rahatlıqla geyinəcəksiniz. Amma bir dəfəyə məxsus olaraq siz bunu ona keçməlisiniz və əmin olun ki, analar öz balasından incimir. Siz öz ananızla heç dalaşmadınız mı? Siz heç öz ananıza heç irad bildirmədiniz mi? Əlbəttə bildirdik və hər birisi bizi bağışladı. Çünki biz onun balasıyı, o öz balasının tənqidlərini, fikirlərini hörmətlə yanaşıb onu qəbul edəcək. Amma bizi hələ ki adaptasiya dönəmində, xüsusən də ilk dönəmdə, ilk 3 il dönəmində bizim fikirlərimiz bəzən yanlış anlaşıla bilir. Bunun üçün də bir gəlin olaraq mütləq şəkildə hansısa bir çətin və iradlıq olduğunda bunu həyat yoldaşına bildirməli və həyat yoldaşı tərəfindən bu məsələnin həll olunmasına yardımcı olmaq lazımdır. Və burada da mütləq şəkildə əslində çox çətinlik çəkilərsə ailə psixoloqunun dəstəyi alınması vacibdir və bu balansı qoruya bilən bir kişi əmin olun ki, münasibətlərində və ailə həyatında da daha möhkəm, daha sıx olacaqdır. Və bir qaynana olaraq da, hətta iki oğul anası olaraq deyə bilərəm ki, əgər bir qaynana olaraq bir iradlarınız varsa, bunu gəlininizə birbaşa yox, öz oğlunuza bildirməlisiniz. Birinci olaraq, hər bir ailənin öz qaydası var. Ola bilər birinci, axşam yemək süfrəni kişi evə gələnə qədər süfrə açılmamalı və evin kişinisini gözləmək lazımdır. Amma ola bilər ki, sizin gəlininizdə belə bir adət ənənəsi yoxdur onun evində və belə bir situasiyayla rastlaşmışsınız. Gəlininiz yemək bişirir, yeməkdən uşaqlar özü də yeyir və ya sizə də təklif edir, heç də oğlunuzu gözləmir və ya heç də qaynatasını gözləmir. Belə bir situasiyayla rastlaşdınızsa, bunu birbaşa olaraq gəlinizə iradınızı yox, oğlunuza iradınızı bildirməlisiniz və oğlunuz daha uyğun dildə, öz adında, öz gördüyü şəkildə, öz həyat yoldaşına bunu çatdırmalıdır. Onların arasında olan münasibət, səmimiyyət, xanım öz həyat yoldaşına incimeyəcək və onun qərarlarını, onun xahişini, onun fikirlərini hörmətlə yanaşacaqdır. Amma qaynanayla birbaşa olaraq bu dialoqların edilməsi aradan pərdə götürülür ki, bu zaman bu daha çox şiddətli konfliktlərə gətirib çıxardır ki, bu zaman artıq kişilər belə bu münasibətlərə müdaxilə edə bilmir və ən sonda yolları ayırmaq münasibətləri tamamilə kəsməyə gətirib çıxardır. Onun üçün də biraz səbirli olmaq, hər zaman daha taktiki davranmaq və bilin ki, sizin balansınızı qoruyan sizin həyat yoldaşınız və sizin oğlunuzdur. Bunu heç bir zaman bu qızıl açarı, bu qızıl sözü unutmamalıyıq.